Eramızın əvvəl 490-cı ildə Əhəmenid ordusu Afinaya doğru hərəkət etdi. Bu xəbəri eşidən Afinalılar təcili tədbirlər görməyə başladılar. Təcrübəli mehdiyad strateqsinin onun əmri ilə Əlislaq tutan bütün kişilər, o cümlədən azadlıq vəd edilən qullar da orduya cəlb olundular. Elə həmən Maraton döyüşündə Yunanlar qələbə qazandılar. Birinci dağara geri çəkildilər. Əhmənlərin yeni hökmdarı Kserks atasının qisasını almaq və Elladağına təbdiq etmək üçün hazırlıqlara başladı. O böyük ordu topladı və Əhmənlərdən aslı olan bütün xalqları müharibəyə cəlb etdi. Böyük təhlükə ilə üzləşən Yunanlar yenidən təcili tədbirlər görməyə başladılar. Eylamızdan əvvəl 480-ci ildə Əhmən oğusu şimali Marsana işarə etdi. Lotin Femapil keçidində Sparta padşahı Leonidin başçılıq etdiyi 3 Spartalı və bir neçə min müttəfiq əsgəri böyük ordunun qarşısını kəsdilər. Ancaq xəyanət nəticəsində gizli yola öyrənən Xersiks keçidi qoruyanları mühasirəyə alıb məhv etdi. Bu xəbəri alan Afinalılar yaxınlıqdakı Salamina adasına çəkildilər. Xersiks Afinanı ələ keçirib yandırdı. Laçin Salamin körfəzindəki döyüşdə məğlub oldu. Əks hücum itəcəyən Yunanlar Əhəməni ordusunun Balkan yarımadasında qalan hissəsini də məhv etdilər. Beləliklə Qıxəks istəyinə nail ola bilmədi. Eylamozun əvvəl 478-ci ildə Əhəmlərə qarşı inanmanın yeni birliyi Afina-Demis ittifaqı yarandı. Döyüşlər Qısiqasiyanın Egey dənizi sahillərinə keçdi. 30 ilə yaxın davam edən müharibənin sonunda Əhəmlər məğlub oldular. Nəticədə sülh istəməyə məcbur oldular. Müqavilənin şərtlərinə görə Əhəmlər Egey dənizi adalarında və kiçik Asiyadakı Yunan şəhərlərinin müstəqilliyini tanıdılar. Əhəmini hərbi donanmasına isə Egey dənizində üzmək qadağan edildi. Beləliklə birlikdə İmamı düşmənə qarşı əzmkâr mübarizə aparan günahlar qüdrətli Əhəmin imperiyası üzərində qələbə qazandılar.